Salam değerli izleyicilerim, kanalıma hoş geldiniz. Avroviziya təmsilçimiz Safura Əliyeva 2024-cü il üçün ilk fotosessiyasını etdirib. Axşam Nöqtaz haber verir ki, onlar bayram gecəsi ailəsi ilə obyektiv karşısına keçərək fotolar çəkdiriblər. Safura həyat yoldaşı Fərhad Əliyev, evlatları İskəndər, Ayşə və Natiqin yer aldığı şəkilləri yeni iliniz mübarək sözləri ilə paylaşıb. Həmin görüntülər izləyicilərin marağına səbəb olub. Fotolara qısa zaman ərzində çox sayda bəyəni və şərh gəlib. Sözü gedən görüntüləri təqdim edirik. Buyurun, izləyin.